Bakının Sabunçu rayonu Qızılqum çimərliyində batma təhlükəsi ilə üzləşən qadın xilas edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə bir qadının dənizdə batma təhlükəsində olması barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Qızılqum dalğıc axtarış qrupu cəlb edilib. Həyata keçirilən operativ xilas etmə əməliyyatı sayəsində dənizdə batma təhlükəsində olan 1974-cü il təvəllüdlü vətəndaş dalğıcılar tərəfindən xilas edilərək həkim briqadasına təhvil verilib.